Koyacağım aza buna zenciriye. Beylere yubaba zenciren, beylere. Beyler Eyyub Oba zincirine. İnanmırsınız. Nöbeten gösteririm. Bana indi attılar lan. Götürmeyeceğiz de bir ses atak da. Allı güllü bir ses atak. Beyler müəllim necəsiniz? Beyler müəllim. Görürəm telefonu götürmüşsünüz. Yəqin yad nömrələri götürmürsünüz. Mən yad adam deyiləm. Heydər Əliyevin vaxtında həmişə Şaxta baba siz olurdunuz və İlham Əliyevi bu nəvələri ilə Heydərin balalarını oynadırdınız. Əcaba Beylər Əyyubov, əcaba Beylər Əyyubov, İlham Əliyev səni istəsə Şaxta baba eləyə bilərmi? O nəvələrini, nəticələrini, cəmlədən olanları oynada bilərsənmi? Ümumiyyətcə, Beylər bəy, sizin oynatmaqdan əvvəl aranız yaxşı olub Heydərin vaxtında. İndi niyə Şaxta baba paltarı geyinib oynatmırsınız? Budur, bax, deyələmə. Beylər Əyyubovun nömrəsidir. Bir də elə biraz yalandan atmışam. Bu nömrə də budur. Sadəcə nömrəni vermirəm. Axırı neçədir? 11-15. Axırı 11-15-dir. Bilənlər bilir də çox. Budur, budur, budur. Və bunu keçirəm baba. 11-15 və səslərim də budur da. Ala birinə qulaq asaq. Ano baba. Söz niyə çıxmır? Üzrlə hesab edirəm. Mən xalq izləyəcəm. Mən sizdən elə o qədər problem yox. Hə, indi inşallah, inşallah. Olsan hə problem ola bilər. Hə. Heydər Əliyev Şaxta baba siz olurdunuz və